Uşaqlar, yarışmamıza xoş gəldiniz. Xoş gəldik. Yarışmamıza hazırsınız? Bəli. Elə isə ingiliscə sözlərə, heyvanlara başlayaq. Deməli, sən tanıyaq adın nədir? Gülay Səmədova. Gülay, sənin adın nədir? Albina Məmmədova. Albina? Albina. Albina Məmmədova. Günay ilə Albina. Diqqət sual. Kim bilirsə tez desin. İt. Dog. Eyni anda. Siz arxadan danışmayın. Pişi. Kət. Ayso. Gülay cavab verdi. Alqışlayaq uşaqlar. Gülay keçir arxaya. Albina keçib oturur. Albina sən gələn səfər bir də oynayasan. Sizi tanıyaq. Adınızı deyin. Məmmədli Mələk. Mələk. Mələk ilə Murad. Albina sən orada bir yer tap otur. Mələk və Murad. Diqqət sual. Dovşan. Aferin, sən qalib gəldin. Alqışlayaq uşaqlar. Sən keçsən axıya, sən əyləşirsən. Sizin adınız nədir? Mən Hüseynli Rəvan. Hüseyn? Rəvan. Hüseynli Rəvan. Rəvansan sən. Sənin adın nədir? Aydan Fakriyeva. Aydan. Rəvan və Aydan. Qulaq asın, suala qulaq asın. At. At. Hos. Aferin, sən qalib gəldin. Alqışlayaq uşaqlar. Sən əyləşirsən, sən keçsən axıya. Siz gəlin. Sənin adın nədir? Bayramov? Muhammed. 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 Muhammed ile Muhammed yaxşı. Gəlin görək. Kim deyə bilər? Timsah. Timsah. Yerinizdən danışmayın. Timsah. Rəbi. Yerinizdən danışmayın uşaqlar. İki nəfərə vermişəm sualı. Başqa sual verirəm. Ayı. Yerinizdən danışmayın uşaqlar. Ayı. Ayı. Başqa sual verirəm. İt. İt. Dog. Aferin, sən qalib gəldin. Muhammed alqışlaya. Məhəmməd sən keçirsin, Muhammed sən arxaya. Siz gəlin görün. Sənin adın nədir? Ramal. Ramal. Sənin adın nədir? Nihat. Ramal ilə Nihat. Hazırsınız? Timsah. Ayı. Ayı. Yerinizdən danışmayın da uşaqlar. Yerinizdən danışmayın. Canavar. Bilmədilər. Pişik. Yerinizdən danışmayın. Kat. Aferin, sən qalib gəldin. Sən keçsən arxaya, sən oturursan. Siz yaxın gəlin görün uşaqlar. Sənin adın nədir? Abdullayeva Nicar. Necə? Abdullayeva Nicar. Nicar. Sən... İsmailov Yuris. Bəli. Nicar ilə Yuris. Deyin görün, canavar. Başqa sual. Sıçan. Qoyun. Başqa sual. İnək. İnək. İnək nə idi? Kav. Aferin. Sən qalib gəldin. Sən keçirsən arxaya. Sən oturursan. Gəlin yaxın gəlin görün kızım. Sənin adın nədir? Qurbanova Zeynəb. Zeynəb. Gülzadə Yusif. Yusif. Zeynəb nə? Yusif. Diqqət sual. Yerimizdən danışmırıq. Ayı. Eyni anda. Canavar. Fox. Fox. Yox, tapmadı heç kim. Maral. Deyə. Düzdür. Sən qalib gəldin. Aferin, alqışlayaq uşaqlar. Aferin. Sən ələsirsən. Gəlin görüm, yaxın gəlin. Sənin adın nədir? Səma. Səma. Sənin adın nədir? Murad. Səma ilə Murad. Diqqət sual. İlan. Yox, yerinizdən danışmaq olmaz. Yerinizdən danışmaq olmaz. Yox, bunları gözləyirsiniz. Qartal. Aferin, sən qalib gəldin. Sən keçin oturursan. Siz gəlin görün qabağa. Adınızı deyin. Raul. Raul. Süleyman. Raul ilə Süleyman. Muraz. Raul ilə Muraz. Diqqət sual. Bayquş. Ol. Aferin, sən qalib gəldin. Sən keçsən arxaya, sən oturursan. Sən, siz gəlin görün. Gülsüm. Gülsüm nə? Əli Mədətov. Əli? Mədətov. Mədətov Əli. Gülsüm nə Əli? Diqqət sual. Uzun qulaq. Qoyun. At. Aferin, sən qalib gəldin. Sən oturursan. Güclü yarışçılar gəldi. De görüm adını. Məmmədli Mələk. Mələk, sənin adın? Gülay. Gülay. Tülkü. Fox. Sən qalib gəldin. Aferin. Qulaq, oturursan sən. Siz gəlin görüm. Adınızı deyin.
Aydanla Bayramı Muhammed. Sualımızı verirəm. Sıçan. Opsum. Bəli, Muhammed qalib gəldi. Aferin. Kızım sən oturursan, Muhammed sən arxaya keç. Sakitcə. Gəlin görüm. Yaxın gəlin. Adınızı deyin. Uşaqlar, sakit oturuq. Sakit oturuq. Ne görüm adını? Nicarla. Ramal. At. Sən qalib gəldin. Aferin. Sən keçib oturursan. Gəlin görüm. Adın. Samayla. Yusif. Sual. Bayquş. Kim dedi? Kim? Anam bu dedi. Sən dedin. Sən Yusif qalib gəldin. Alqışlar. Siz gəlin görün. Adınızı deyin. Rav. Rav ilə Əlif. İt. Dog. Dog. Sən qalib gəldin. Aferin. Bayram Muhammed. Pişik. Kəs. Eyni anda. Doşan. Rabbit. Aferin. Sən qalib gəldin. Muhammed sən otur. Baxın gəlin. Güclülər qaldı. Ayı. Aferin Yusif, sən qalib gəldin. Yusif, kızım sən otursan. 3 nəfər qaldı. Gəlin görək. Canavar. Dov. Aferin kızım, sən adın nə idi? Mələk. Mələk, indi sən Yusiflə yaşayacaqsan. Sən Əli üçüncü yerə çıxdı. Uşaqlar, Əli üçüncü yerə çıxdı. Onu alqışlayaq. Sağ ol. Mələk və Yusif. Finalçılardı. Görək kim qalib gələcək. İkiniz də diqqətli olun. İkiniz də. Maral. Diye. Aferin Mələk. Mələk birinci yerə çıxdı. Yusif ikinci yerə çıxdı. Əli də üçüncü yerə çıxdı. Hamısını alışdıya uşaqlar. Bir də ingilis dili müəlliməmiz Məhsəti müəlliməni alışdıya. Yarışmamız xoşunuza gəldi uşaqlar. Uşaqlar sağ olun. Sağ olun. Sağ olun.